Öz qədrini bilməyən başqasının da qədrini bilməz. Həmin sözdür. Allah bugün bir mənasında qədərlənmək, miqdar qədərlənmək. Mən elə belə dildə yaxşıyam, amma danışmağa gələndə danışamıyorum. Bu məclis əlbəttə ki, şəhidimiz Adil İbrahimov adına verilib. Gözəl bir iftar süfrəsi təşkil olunur. Həm də eyni zamanda bu iftar süfrəsinin təşkil olunması şəhidlərimizin bir növ təqlididir və insanların yaddaşında həmişə qalandır. Çünki şəhidlər üçün bugün verilən hər bir ehsan, açılan süfrələr əlbəttə ki, bir növ o şəhidlərin yadda saxlamasıdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Adil qardaşımıza da həmçinin. Allah yerin behişti eləsin inşallah. Başımız sağ olsun, vətən sağ olsun. Allaha şükürlər olsun ki, elə bir məqama o yetişdi. Elə bir məqama ucaldı. Allah hər kəsə elə bir məqam, elə bir ucalıq qismət eləmir. Bunun üçün Allah həmd olsun. Allah axirətimizi inşallah xeyir eləsin. Dua edirlər, zikr edirlər, oyaq qalırlar. Allah İmam Zamanın əli ilə, Allahın hüccəti yer üzündə İmam Zamandır. İmam Zamanın əli ilə insanların taleyi qeyd olunur.